9-29 mart tarixləri aralığında Novruza özəl super fürsətlər. 5 kilogramlıq Ariel yuyucu tozu 22 manat 45 qəpik deyil, cəmi 12 manat 49 qəpik. 750 millilitrlik Domestos çamaşır suyu 3 manat 50 qəpik deyil, cəmi 2 manat 49 qəpik. Akıl sobası 89 manat deyil, cəmi 55 manata. Türkiyə istehsalı olan keramika qabları isə cəmi 1 manatdan başlayan qiymətlərlə. Super fürsətlər. Aldınsa aldın. Alda hər şey sərfəz.